ən baxımlı, ən peşəkar mətbəx proqramı nuş olsun, yenə dadlı təamlarını süfrəsinə düzəcək. Hər şey bizim üçün xoşdur və hər şey bizim üçün daha faydalıdır. Yetər ki, onları faydalı hazırlayasan. Bu dəfə hisslərimizdən danışacağıq. Aşıq Ələsgər deyirdi ki, can deməklə candan can əski olmaz. Hər bir can sözünün tərkibində də can var. Hisslərimizi qarşı tərəfə doğru ötürə bilirikmi? Hansı hallarda hisslərimizi cilovlamağa məcburuq? Hisslərimizi dərhal biruzə verməliyikmi? Bütün bunlara Nuş Olsun'da mütəxəssis aydınlıq gətirəcək. Birazdan Nuş Olsun'da. Shakespeare deyir ki, məhəbbət gənc qalır, ölmür dünyada, insanlar qocalıb, tələf olsa belə, yeganə qalan bir his var, o da məhəbbətdir. İbn Sina deyir ki, sevgi nə qədər güclü his olsa da, o hissi gücləndirən əsas qidadır. Çünki verilmiş bu qidalar tam sağlam olarsa, sevgin də sağlam olar. Odur ki, hər zaman sağlam yey, sağlam qidalanaq və sağlam sevgiyə malik olaq. Akərmin danışıqlarından həmişə o qədər yemək danışır. Mən fikirləşirəm ki, Akərmin bir tək sevgisi var, o da yeməkdir. Yox, mənim bütün sevgilərimin mənbəyi məhz yeməkdən gəlir. Onda xanım mütləqdir ki, yaxşı yemək pişirməyə bacarmalı. Mütləq deyil. Mən deməzdim ki, xanım üçün əsas şərt odur. Amma ki, məşhur alimlərdən biri də deyir ki, xanımın bədbəxtliyi ondadır ki, o yemək pişirməyi bacarmasın. Onun özü üçün bədbəxtlik. Özü üçün, bəli. Bəs kişi bir xanım alanda onun üçün bədbəxtlik nə olur? Məsələn, bu xanımda bu yoxdur da bədbəxt oldum mən. Yox, oradakı incəliklər çoxdur. Gəl o incəliklərə keçməyək və əsas bir incəlik var ki, gəl o incəlikdən başlayaq. Bu incəlik isə belə məkanın ən baxımlı, ən keyfiyyətli, ən ləziz, ən dadlı, ən duzlu və ən peşəkar mətbəx verilişi olan Nuş Olsun artıq efirdədir. Gününüz uğurlu olsun. Hər vaxtınız xeyr olsun, xoş gördüyü hər birinizi və ümidvaram ki, bugün də bizi dünənki kimi elə həsrətlə gözləmişsiniz. Biz də bu həsrətə son dediyi bir qovuşma anını yaşayırıq. Ümidvar yox, mən deyərdim əminik. Biz əminik ki, buna bizi hər zaman həsrətlə gözləyir. Necə ki, biz onları həsrətlə gözləyirik ki, o məqam çatacaq, biz onlarla qovuşacaq. Tam qarşılıqlı olmalıdır bunlar. Biz hər zaman efirə qaça-qaça gəlirik, tələsə-tələsə hər bir şey hazırlayırıq ki, birazdan bizi izləyicilərimiz salamlayacaq, biz onları salamlayırıq və onlar üçün fərqli mətbəxlə bağlı yeməkləri göstərməklə yanaşı bu barədə ətraflı məlumatlar və faydalı məsləhətlər də verəcəyik. Akən, bir də həsrətlə gözləyən bilirsiniz kimdir? Şövqü ilə Gülnarə. Deyir, 30 saniyə qaldı, 10 saniyə qaldı və geri sayım başlayır. Təbii ki, bunların hamısı barəsində məlumat verdik, amma ən böyük məlumat bizə mətbəxtə olacaq. Bəli, keçək mətbəxə. Mətbəxə keçməmişdən əvvəl qoy, mən bir öz formamla danışım. Bugün, bax, mənim üçün bambaşqa, fərqli, hər gün fərqli forma verirlər mənə. Təşəkkür edirəm Fayda Tikiş kampaniyasına. Bax, bu ornamentlər, fərqlilik, bu yazılar, buradakı naxışlar. Tikiş qaydası, ümumiyyətlə formanın qəşəng belə bir, mən deyirəm həmşəyə, bu mənim bir sözüm var, samballı duruşu var, həqiqətən də samballı duruşu var. Təşəkkür edirəm Fayda Tikiş kampaniyasına, şəxsən Cəlil müəllim sizə və fərqli, bax bu dizaynları, hər gün fərqli dizaynda mənim üçün formalar fikirləşən Gülə xanıma təşəkkür edirəm. Dünənləri deməli faydada gör, nə olur Səma? Mən dayanmışam, indi formaları bir balıcı geyinirik, yoxlayırıq, hansılar necə olacaq, hansı forma, nə formada gələcək. Bir müştəri gəldi ora, daha doğrusu bizim izləyicilərimizdən, müştəri deməzdim, bizim izləyicilərimizdən biri. Balaca bir uşaqla, balaca bir izləyicimizdən Faiq ilə. Faiq deyib ki, mən məhz Akərim ustanın formasından istəyirəm və Novruz şənliyi üçün ona aşbaz rol verilib və o aşbaz kimi orada çıxış edəcək. Onun üçün bilirsən, mən hansı formamdan tikirlər? O, milli olan yaşıldan yoxsa? Yox, səncə hansından tikirlər? Bir aşbaz forması kimi. Əgər milli desə, millilərdən biri olacaq da. Brand şəf. Yadına gəlir, boynunda şəf var idi ya, pioner şəf. Hə, hə. Bax, onunla. Qırmızı rəngdə. Bəli, bəli, qırmızı şəflə birlikdə. Hə, və başlayırıq yavaş-yavaş yeməyimizə. Yeməyimiz nədir? Bugün nə bişirirəm sizin üçün? Xəmiri qəşən yoğurmuşam əvvəlcədən, xəmir gəlsin. Düzdür, bir balaca Səma onu küstürdü, mən onu təzdən yoğurdum. Gəlib xəmirlə oynamışam, bir küstürmüsən onu, gözlə təzdən gəlsin. Xəmirin bir incəliyi var, xəmir bir əldə gəlir. Xəmir ikinci əli sevmir. Mən onu əl vurmadım ki, mən üstündən soğalladım. Nə olursa olsun, bax, günləri də Allah şahidi, günləri gəldi ki, ayağı ilə nə qəşəyə, dedim, əlini vurma, bircə əlimi vurma.
Xəmirə əli vurma. Belə qıraqdan bax. Ona görə mən mətbəxə bıraxmıram. Bilir ki, girib orada nəsə dağıdacam. Deməli, xəmiri qəşən yoğurdu. Xəmirin yoğurulması çox sadədir. Zeytun yağından istifadə elədim. Bu, təbii ki, söhbət gedir acar xaçapurisindən. Nəinki acar xaçapuri, bütün növ xaçapurilərin xəmirində bu xəmirdən istifadə eləyə bilərsiniz. 1 kg buğda onunla götürdüm. Üzərinə bir balaca duz səptim. Şəkər tozu, maya və ilıq süt. Bunları qarışdırdım, qoydum bir kənarda, qəşən qabarsın. Sonra həmin bu qabarmış südü, maya ilə hazırlanmış südü əlavə etdim birbaşa buğda onun üstünə. Ora zeytun yağı əlavə etdim, bir də yumurtanın ağını. Bundan qəşən xəmir yoğurdum. Yoğrulmuş xəmiri qəşən dinləndiririk, xəmir gəlir. Gələndən sonra bir də yoğururuq onu, qoyuruq bir kənara. Artıq bu dəfə onu kündələrə ayırıb, xaçapuri də istifadə edəcək. Onun içərisi üçün bizə lazımdır sulu quni pendir, acar pendiri və yaxud bunları tapa bilməsəz, istifadə edə bilərsiniz mozzarella pendirindən. Mozzarella pendiri də buradadır. Deməli, bu günləri başqa başıma nə gəlib? Səhər gəlmişəm, soyducuda reyhan axtarıram. Pələng sağ olsun, bizim üçün hər zaman qəşəng bazarlıq eləyir, hər ingredientin ən yaxşısını alır, gətirir. Bu günləri mən reyhan axtarıram. Reyhanı mən hardan tapsam yaxşıdır? Hardan? Dondurucudan. Kim qoyub onu, pələng qoyub? Aha, daha bilmirəm onu kim qoyub bura. Əsas odur ki, mən onu dondurucudan tapdım. Neysə, onu da indi bambaşqa üsulda. Donun bax, indi onu necə istifadə edəcəksiniz? Eləmək olur. Birdən-birə onu dondurucudan çıxardandan sonra otaq hərarətində saxlamadan soyuq suyun içərisində atırsan, hərarət dəyişməsin deyə. Onun rəng pigmentlərinin ötürülməməsi, rəng pigmentlərinin itməməsi üçün. Bir də ətir pigmentlərinin. Deməli, qəşəyə atırsan onu soyuq suya və ondan sonra istifadə edir. Mən inanmıram kimsə onu dondurucuya qoya, birdən qoymuş olsanız göyərtini, bax, bu texnologiyadan istifadə edin. Deməli, pendirdən, dedik, pendiri qarışdırırıq yalnız duzla, bir balaca duzla, bir də ki, yumurtanın ağı ilə və gedir o xəmirin içərisində. Bir də bizdə, burada tatar yeməyi deyirlər, azu. Azu hazırlayıram. Azunun hazırlanmağı üçün mən dana ətini qəşək samanvari doğradım, amma samanvari deməzdim, barmaqvari. Barmaqvari doğramışam. Baxo, mən burada yarım qazan dana ət eləmişdim. Bunlar hamısı Şövqi ilə Günnarənin işlərdir. Günnara yemişsiniz, bir dənə mən biləcəm, deyin görüm siz yemişsiniz. Bayaq dayanmışlar burada. Heç nə demirəm. İndi o yemək təmiz yarıya bölündü. Oldu indi, nə qədər? Mən orada 2 kilo ət eləmişdim, indi orada 700 qram ət qalıb. Yarıdan da çox getirdim. Ya, yarıdan çoxsunu da yiyə bilməzlər. Ümumiyyətlə, mən onu bişirmirəm. Çox sağ olun Günnara xan, Şövqü müəllim. Mən ümumiyyətlə, aldığım boyun bişirməyəcəm. Madam ki, onu yiyiblər ətini, əsas isə ətdir. Keçirəm ikinci yemək ananaslı toyuğa. Ananaslı toyuğun hazırlanmağı üçün bizə lazımdır toyuq filesi. Toyuq filesini 2 hissəyə bölürük, vaxt bu qayda ilə və onu duzladıq. İstiyota ehtiyac yoxdur, qəşəng onu duru yağda. 2 üzdü pörtlədirik. Pörtlədəndən sonra onun üstünə ananas qoyuruq. Bax, belə ananaslar var, konserva olunmuş, qablarda satılır. Ananas qoyuruq, bir az da üstünə parmizan pendir səpirik, sürtkəcdən keçirilmiş və qoyuruq bunu sobaya. Sobada bir 15 dəqiqə qalır, parmizan pendiri əridi, əriyən kimi yemək hazırdır. Amma ürəyim dözməz, qoy azını da deyim. Hə, nə olar? Yaxşı, qəsəm. Bir dənə hazırlığın sizlə mən yiyərik, Günnarənə Şövqü yeməz. Günnarənə Şövqün payı getdi, bir də operatorumuz, bir də mühafizəmiz. Bəli. Deməli, azunun hazırlanmağı üçün bizə lazımdır dana əti. Dana ətinin qəşən barmaqları doğruyursunuz. Doğrayandan sonra onu dağ isti yağa atırsınız, qapağını bağlayırsınız və qazanın içərisində onu tərpədirsiniz. Bax, bu texnologiya ilə. Günlərdir, amma dadlı idi ya. Bəli, çox dadlı olur bu texnologiya. Deməli, dağ yağ buradadır. Əti doğramısınız, əti birbaşa atırsınız yağın içərisində, içərisində dəfnə yarbağı, qapağını qoyub, qazanın içərisində, bax, belə bunu tərpədirsiniz. Yəni, o tovlanmadı, onu da üzvü qarmıram. İçərisi yapışmasın, yox. İş orasındadır ki, onu ara atmaqda məqsədimiz nədir? Yağ istidir, isti yağ ətin üst hissəsində bir qabıq yaradır və onun dadını, tamını, ətini, hər bir şeyini içərisində saxlayır. Qaynanmış əti də. Ən əsas məsələ qaynanmış ətdə başqa texnologiyadır. Onu isti suya atırıq. Bu, qovrulmuş ətlər üçündür. Və ən əsas məsələ odur ki, belə ət heç vaxtı quru olmur.
İndi onun ikinci hissəsi var. O ikinci hissə nədir? Bir də onu bir də deyim, mən başa düşmədim. Çünki məndə həmişə qaynadıb çox vaxt eləyirəm ki, o çiçiyi qalmasın, belə bir şeylər eləyəndə. O da quruyur. Qaynadanda onu dadı bütün getdi də. Qaynatmada sadəcə olaraq atdız və üstü toplandı. Və qaynatmadan da əti qaynadandan daha tez bişirmək olur. Vamodda? Yox, vamodda deyil. Azotda yox, onu belə deyil, doğranma qaydası var. Bir var ətin, bax orada ara məsamələri var da, bax belə-belə gedir, düz deyil qatlar. Həmin qatları hələ həmin istiqamətdə yox, tam əksinə. Yəni, belə deyil də... Dörd gün şəklində elə bilir ki. Bəli, vertikalini doğrayırıq onları və o vertikalini doğrayanda onlar da parçalanma daha yaxşı gedir. Daha tez bir şey. Bəli, daha tez bir şey. Bəs o belə didilmir? Heç çox didilmir o. Heç vaxt edilə bilməz, əgər bu texnologiyadan istifadə eləsəz. Amma əti əvvəlcədən pörtlədəndən sonra onu yağa at bişir, dadı bütün getdi onun. Yəni, o ətdən heç bir ət dadı gəlmir. Sadəcə ağızda nəsə çürüntü hiss eləyirsən. Başqa bir ətin öz ləzzətini hiss eləyə bilmirsən. Hə, indi onun ikinci hissəsi nədir? İkinci hissəsi budur ki, deməli, yağda, duru yağda qovururuq soğanı. Soğanı doğramışam əvvəlcədən ne üçün? Soğanı doğrayıb onun üstünə biraz duz səpirik. Duz səpirik ki, o öz özəlliyini daha da saxlasam və tərkibini daha da artırsam. Sarımsaq da doğramışam ora. Sonra kökü doğradım. Kökü də əvvəlcədən ona görə doğradım ki, bax, burada onun şirəsi də yığılıb bir balaca. Üzərinə şəkər tozu səpdim. Bu da bir kənarda qaldı. Sonra kartof. Kartofu da əvvəlcədən doğrayıb suda saxlayırıq ki, onun nişastası bir balaca yulsun. Və kartof bişdiyi müddət ərzində əzilmə yox, öz formasını saxlanmış şəkildə olsun. Bir də ki, yeməyi çox mətli eləməsin. Onsuz da bu yemək biraz mətli olacaq ətin tərkibinə görə. Kartof da onu daha mətli eləməsin, yəni sıyıq kimi olmasın. Sonra mən istifadə edirəm pomidor salçası, amma öz düzətdiyim pomidor salçasından, alınma pomidorlar, tomatlardan yox. Pomidor salçasını oraya əlavə edəcəm. Sonra duzlu xiyar ən sonda əlavə edirəm. Amma duzlu xiyarın indi bax üstünə buradan isti su əlavə edəcəm. İsti suya əlavə edirik. Orada biraz duzlu xiyarın işgənəsi kimi yaranır. Əmələ gəlir orada. Duzlu xiyarın işgənəsi ilə birlikdə bunu əlavə edirik yeməyə. Çox qəşəng olur. Nə olur, Səma? Gülnara xanımla yuxarıdan danışırıq deyirsən, 10 dəqiqəm var, 10 dəqiqə həm sponsorlar deməlisən, həm 2 dənə hədiyə verməlisən. O zaman vaxtın getdi, Səma, başladıq. Görək çatdıra biləcəm, yoxsa yox. 404-3115 nömrəsində zəng edirsiniz, çünki bugün Kera Kollarsdan hədiyə verəcəyik. İki xanıma hədiyə verəcəyik, 404-3115 nömrəsində zəng eləməklə. Mürcə yağlarının dəri təşəkkürümüzü bildiririk. Çərşənbə axşamları gələndə o evdəki plov dəmirsə, bəh-bəh-bəh, çərşənbənin plovları mürcə vidadda olsun istəyirsinizsə, o zaman mürcə yağlarından istifadə edəcəksiniz, xanımlarımız. Kərə ləzzətini duyaraq, eyni anda duru yağdan, qarğıdalı və günəbaxan yağlarını istifadə etmək istəyirsiniz, o zaman mürcə yağları sizin xidmətinizdədir. Plov dəmirəmədə də çox ideal bir vasitədir. A və Y vitamini ilə zəngin olan bu yağlardan istifadə zamanı mədədə heç bir halda köp və qıcqırma halları baş vermir və ən əsası odur ki, plov dəmirəmədə də çox ideal bir vasitədir. Şəxsən, mən heç vaxtı kərə yağından istifadə etmirəm plov dəmirəmədə. Duru yağlar mənə daha çox xoş gəlir. Amma şirniyyət hazırlayacaqsınızsa, o zaman bax bu yağlardan istifadə etməlisiniz. Necə ki, Ağa Kərim bu yağlardan istifadə edir. Ağa Kərim, necə olur şirniyyətlərindadır? Yaxşı. Super. Gərək dadını məndən soruşsunlar da, mən də yiyirəm axı. Xama, ən çox şövqü yiyir, şövqüdən soruşan. Xamalardan, şirniyyətlərdən bol-bol istifadə edirik. Ümumiyyətlə, belə deyək də, səhər süfrələrinin dadı tamı biz öyrəşmişik. Ağa Kərim nə qədər etiraz eləsə də şirin çay içməyə. Mən şirin çay içmədiyim gün məndən deyil. Həmin gün mənim günüm deyil. Şirin çay içəcəksinizsə, nə ilə içəcəksiniz? Təbii ki, xamalardan, azərsidin xamalarından istifadə edəcəksiniz və yaxud da şirniyyət hazırlayacaqsınızsa, yenə də azərsidin xamaları sizin xidmətinizdədir. Azərsid xamaları qaymaqlı qatıqları var. Qaymaqlı qatıqlar nədir? Ay, Gülnara, qoymusam mənim üçün, qodun olun. Bu xamaların saxlanma müddətini üzərindən oxuyacaqsınız, çox az bir müddətə saxlanıla bilir. Bu da onun keyfiyyətindən. Hanı qatıqları yoxdur axı burada, mən necə danışım qatıqlarına, göstərə bilmirəm axı qatıqlarına. Amma şirniyyət hazırlamada çox vaxtı ya süt, hə, Ağa Kərmusda, ya da ki, xamadan istifadə edirik. Bəli, bəli, bəli. Və bu adda bir ad olmalıdır, Azər süt. Niyə mənim sütlərim yoxdur, ay, Gülnara burada, süt gətirməyiblər. Aha, təşəkkür edirik biz Azər süt xamalarına. Demək, bu xamalar 200 qramlıq və 350 qramlıq qablaşmada olur. Azər süt xamaları çörəyin üzərinə sürtəndə, yediyiniz halda
balla və yaxud da müxtəlif mürəbbələrlə mükəmməl bir datan verir səhər yeməklərində. Həqiqətən çox mükəmməl olur. Səhər yeməklərinin seviləni olan xama məhsulunu öz dadı ilə daha da gözəlləşdirir. Azərsüd xamaları 200 və 350 qramlıq bağlamalarda olur. Nəinki səhər yeməyində, eyni zamanda şiniyyatların içərisində, sosların içərisində, paytaxt salatında və digər salatlarda çörənin üzərində sadəcə olaraq çəkməklə yiyə bilərsiniz. İstifadəsi rahatdır, dadı bəyəniləndə Azərsüd xama məhsulları evlərinizin və səhər yeməklərinizin daimi iştirakçısı olmağı gözləyir. Tam təbii dada malik olan Azərsüd xamasından istifadə müddəti neçə gündür? 14 gündür. 14 gün ərzində bu xamadan istifadə etmədiniz, etmədinizsə, o bəzi xamalar olur 6 aylıq. Təbii ki, onun tərkibində qatqısı çox olduğuna görə o şəkildə olur. Təşəkkürlər Azərsüd məhsullarına və digər təşəkkürümüz gedir Happy Home mağazalar şəbəkəsinə. Sədarət Ticarət Mərkəzi Şiniyyat Korpusu 16-17-18-ə yerləşən bax bu servis dəstərindən istifadə etsəniz, sağlamlığınızın qayğısına qalmış olacaq. Çünki təmiz farfordan hazırlanıb. Bununla yanaşı bu məhsullar istəyə soğuğa davamlılığı ilə, solmayan rəng tonları ilə, uzun ömürlüyü ilə fərqlənir. Kimliyinə nasıl olmayaraq, ora gedirsə, mütləq əli dolu qayıdır. Çünki həm cibinizə uyğundur bu məhsullar, həm də təbii olaraq zövqünüzə uyğundur. Təşəkkürlər bizim Happy Home mağazalar şəbəkəsinə. Və digər bir təşəkkürümüz gedir Kerry Colors-a, hansı ki, bugün birazdan hədiyə verəcək ondan. O xanımlarımız zəng edirsiniz 404-3115 nömrəsinə. Kerry Colors keratin tərkibli isman saç boyalarıdır. Demək, düz, hamar, parlaq, baxımlı saçlara sahib olmaq istəyirsə, Kerry Colors ən doğru seçimdir. Tərkibində təbii kondisioner olduğundan kövrək və inci saçları çox güclü və sağlam eləyir. 100 ml profesional saç boyası saçda çox uzun müddət qalır. Dərini qıcıqlandırmır, gigiyenik sertifikatı da gördüyünüz kimi buradadır. Satış nöqtələrisi məhdud sayda olduğundan 055-66-66-18, 070-672-66-00 nömrələrinə zəng edərək ətraflı məlumat əldə edə bilərsiniz. Yəni, sizə daha yaxın olan satış nöqtəsi harada yerləşir? Qeyd edim, əl kremləri var. Ümumiyyətlə, belə deyək də, duş üçün lazım olan bütün vasitələri var və ən əsası çox gözəl saç maskaları, şampunları var ki, bunlardan almağı unutmursunuz saç boyalarını alan zaman. İki hədiyə verəcəyik bugün. Varmı telefon xəttində tamaşaçımız? Alo. Alo. Salam, hər vaxtınız xeyr olsun. Salam, salam. Xoş eşitdik sizə, Elnara xanım. Təşəkkür edirəm. Siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Elnara xanım. Sizinləki bayramınız da mübarək olsun. Təşəkkür edirik. Biz sizin bayramınızı keçmiş də olsa təbrik edirik. Çox sağ olun, çox sağ olun. Nə rəngli saça sahibsiniz? Qara saçları. Qara saçları. Qara qalmaq istəyir saçlarınız, yoxsa? Rəngini açmaq istəyirsiniz? Aha, bəli, qara rəng istəyir. Qara rəng istəyirsiniz, tamam, sizə o zaman qara rəng. Amma təbii ki, desəniz ki, Azərsüd xamalarının saxlama müddət neçə gündür? Necə, Azərsüd sütlərinin neçə gün? 6 aydır da, səhv eləmirəmsə. Nə qədər? 6 ay. Tamam, bunu vermirəm. Sual o zaman Kera'dan verirəm. Günlara xanım deyir ki, Kera'dan sual ver. Kera saç boyası haranındır? Hansı dövlətindir? Təşəkkür edirəm zəngin üçün, çox sağ olun. Üzürlü sayın, mən hədiyə verə bilməyəcəm. Çünki dönə-dönə söyləyirəm hər gün ki, hansı ölkəyə məxsusdur. Qara saçlı xanımın qara rəngli boyası qaldı bizə. İkinci telefon xəttinə tamaşaçımızı qəbul edəcək ki, amma Edelweiss-ə dərin təşəkkürümüzü bildirəndən sonra dünən təşəkkür düşmürdü ona, bugün təşəkkür düşür. Təşəkkürlər Edelweiss, gözəl çiçəklərin tək ünvanı Edelweiss-dir. Qeymə görə dərin minnətdarlığımı bildirəm. Hər zaman olduğu kimi senior store-a Ralfa Gülüyə Aynuşa dərin təşəkkürümü bildirəm. Dünən hədiyəm gəldi çatdı, təşəkkürlər Ralf. Ünvanı belə də Virgilər Departamentinin həmən yaxınlığı. Görəcəksiniz senior store yazılıb, özəlliklə yazla əlaqədar olan qeymlərin hamısı gəldi. Əziz xanımlar, birbaşa gedirsiniz senior store-a. Ayaqqablarıma görə Papatiyə təşəkkür edirəm. Samir, onun da hədiyəsi gəldi, çatdı, təşəkkürlər. Demək, Papatiyə masazır, Papatiyə atılan bir xət, ayaqqabı atılan bir xət masazır Instagram səhifəsində daxil olaraq çox qısa bir zamanda artıq gəlir yaz məhsulları, sifariş etdiyiniz yaz məhsulları, yaz məhsulları və yay məhsulları ilə tanış ola bilərsiniz. Dünən də Samirin doğum günüydü, bu arada buradan təbrik etmiş olaq. Və Mətanət xanım, hər vaxtınız xeyr olsun. Salam, əleyküm Səmrə xanım, necəsiniz? Çox sağ olun, siz yaxşı olasınız, siz necəsiniz? Təşəkkür edirəm. Mətanət xanım, saçlarınızı dinənkini, izinizə gələn axırı çərşənbəmiz. Təşəkkür edirik, biz də sizi təbrik edirik. Və əslində, Kerry Colors 8 mart münasibətlə xanımlara bu hədiyələrə paylır, bu kampaniyanı keçirir. Saçınızın rəngi nə rəngdir? Mən Kerry Colors'un 20%-ını 6 nömrəsini istifadə edirəm bir neçə illərdə artıq. Necədir, keyfiyyətindən mənə danışın zəhmət olmasa.
Çox gözəl, çox gözəl. 100 qramlıqdır, keyfiyyətlidir. Qoyuram haradasa bir ay, bir ay yarım gedir. Hələ bir az qalır ondan da 20-30 qram. Obrisina qatıram sonra. Aha. Demək ki, 2 dənə alanda 3 dəfə ondan istifadə edə bilirsiniz. Amma yəqin saçlarınız uzundur. Saçım uzundur, bəli. Saçlarınız uzundur ki, o 100 milini, belə deyək, yarısından çoxsunu bir dəfəyə istifadə edirsiniz. Bəli, bəli. Artıq rəngini də dediniz. Eləsə deyin, görüm, tərkibi nədir? 6 nömrəli İspan... Kera Colors nə tərkibli İspan saç boyasıdır? Bəli, bəli, İspan. Mən 20%-ını 6 nömrəli... Mətanət xanım, sualıma cavab verin ki, mən sizə o hədiyəni verim. Bəli. Kera Colors nə tərkibli İspan saç boyasıdır? Keratin. Keratin tərkibli İspan saç boyası. Təşəkkür edirəm zənginiz üçün, çox sağ olun. Hədiyənizi gəlib götürəcəksiniz ən qısa zamanda. Və irəliyən dəqiqələrdə bir telefon xəttində tamaşaçımız daha olacaq, eləmi Gülnara xan? Dostlarımızın hamısından danışdım mən, ümid edirəm hamısından danışdım. Və Kera Colors-a qoyduyum, mənim də saç dibi kraskamı göndərsinlər rəngimi. Burada var, 8. Yox. Qoyun, indi baxıb mənə deyərəm ki, saçlarımı dibi çıxıb. Amma mən bir aydan çoxdur istifadə etmişəm, saçlarımın rəngini açmışam. 8.3 günlərə. Bir aydan çoxdur istifadə etmişəm. Görürsünüz, hələ çox azacıq, bir azacıq çıxıb saçlarımın dibi. Amma parlaqlığı həmən-həmən eyni qalıb. Bu arada dünə mən də təbrikə getdiyim xanımların hər birinə məsləhət gördüm ki, həqiqətən də Kera Colors-dan istifadə edin. Birincisi, bir aydan çox uzun müddət qalır saçlarınızda. İkincisi də... Yəni, o ucuzlu saç boyalarını gedib alırsınız, tərkibinin nə olduğu bilinmir. Həm də çox tez bir zamanda yuyulub gedir. Reklamlardan sonra alacaq ikinci telefon xəttindəki tamaşaçımızı. 404-31-15, amma reklamlardan sonra həm də gözəl mövzumuz olacaq. Hələ isə reklam vaxtıdır. Və bax, qəşən bu toyuqları belə yağda pörtlədirik. Tam yaxşı qızartmırıq, heç qızılı rəngdə almasın. Bir bağlaca pörtləndi, bəsdir. Və bugün bizim təbriklərimiz də var. Mənim bugün canım ciyərim olan xalamın doğum günüdür. Onu ürəkdən Xuraman xalamı doğum günü təbrik edirəm. Bizim Pələni də təbrik edir. Mən də qoşularam. Canım sağlığı, öpürəm onu. Və bizim bir də bir təbrikimiz də var. İzləyicilərimizdən Elman bəyin qızının doğum günüdür, Frəngizin və həm qızını təbrik edir, həm də yoldaşı Zülfiyəni təbrik edir. Biz hər ikisinə can sağlığı arzulayırıq və Elman bəy hər zaman ailəsinin başında, bax, elə möhkəm dayansın. Toyuqlar bura, toyuqların üstünə nə əlavə edirik? Sağ ol, Şövqü müəllim, bəli, ananas əlavə edirik. Konserv olunmuş ananasdan qoyuruq onun üstünə. Toyuğun özündə duz var, dadlandırmışıq onu qəşəng. İstəyən istiyot əlavə eləyə bilər, amma mən istiyot əlavə eləmədim oraya. Ananasın birini kimsə yiyib burada. Mən çünki 6 ananas qoymuşdum. Nəysə, indi oradan bir dənə soyucudan götürüb, onu da qoyaram bura. Və burada da parmizan peynirini sütkəcdən keçirmişəm. Onu qəşəng, bax, bunun üstünə əlavə eləyirik. Və bunu qoyuruq sobaya. Sobada bir 5 dəqiqə qalır. Pendir əridi, əriyəndən sonra bunu götürürük. Pəhriz yeməyə demək olar buna? Olar. Amma pəhriz mən deməzdim. Baxır hansı pəhrizdə. Kimsə arıqlamaq üçün pəhriz saxlayırsa, ona olmaz. Çünki burada pendir var, pendirin də yağlılığı ətdən artı çoxdur. Bir azacıq bədənimizə yağ yetir, eybi yox. Və təbii ki, telefon zəngi olmayacaq. Cəmatı yedirmək. Cəmatın yenilən narahatım. 404-31-15 nömrəsində təbii ki, rəngən dəqiqələrdə Kera Colors-dan daha bir hədiyə vermiş olacaq. Amma hələksə mövzumuz var. Mövzumuz nədir? İnsanı bir insanı ümumiyyətlə idarə edən onun hissləridir. Elə insanlar olur ki, ağlı ilə hərəkət edir. Nə qədər ağlımla hərəkət edirəm deyən insanlar olsa belə, heç vaxt inanmaram ki, tamamilə bütün işlərini adımları ağlı ilə atsın. Mütləq çünki hisslər oynayır. Bəzən hisslər üstünlüyü təşkil edir, bəzən bir azacıq ağlı üstünlüyü təşkil edir. O da çox nadir hallardadır, elə insanlardır, bəlkə də xoşbəxt insanlardır. Deyə bilər kimi, xoşbəxt insan ona yoxsa yox, bu barədə danışacaq. Demək, bizim bugünkü qonaqlarımız Yalan üzrə ekspert Təbriz Hacıyev və Qadın İctimai Birliyinin rəhbəri Gülnara xanım Tağıyeva. Xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Sağ olun, yaxşı olasınız. Kuklam.
Necəsiniz? Möhtəşəm görünürsünüz. Teşekkür edirəm. Dünənki bayramınızı təbrik edirəm. Sizinlə Novruz bayramınızı təbrik edirəm. Buyurun, əyləşin, rahatlayın bir yerinizi. Çoxdan da gəlmirdiniz, bu auranızı almırdım. İki cütlük var ki, yəni normalda cütlük ona görə deyirəm ki, iki bir yerdə çağırıq. Biz sizsiz. Ortaqlığı tapaq. Bir də, hə, bir də Günay xanımla, nə idi Günara o doktorun adını, yenə səhv desəm məni öldürəcək. Bəxtiyar Hacıyev. Onlar gələndə mən tamamilə başqa oluram. Çünki onların o qədər, sizdən və onların o qədər müsbətini necə alıram ki? Biz də o sözü deyərdik. Aparıcıdan aparıcıya, məkandan məkana da fərq var. Və bura insan evi doğmadır. İnsan ən əsası odur ki, bugün hisslərdən danışırdı. Burada biz hissləri tapırıq. Və eyni zamanda sizin pozitiv auranız və pozitiv hissləriniz daim həm tamaşaçılara istiqamətlənir, həm bizə. Amma inanın ki, Nəvriz müəllim, onu hamı demir. Bir də görsünüz, gəlir qonaq deyir ki, mən bugün darıxdım buradan. Elə bil ki, məndən xoşunuz gəlmir. Deyirəm ki, bağışlayın məni, mən nəyəmsə oyam. Yəni, xoşuma gəlmirsə, bunu siz də hiss edəcəksiniz tamaşaçıda. Onun hissini düzgün ötürə bilməyib sizə. Siz də o enerjini almadı olsun, siz də o hissi ötürə bilməmişsiniz. Demək, bütün bunlar o hisslərlə əlaqədər, qarşılıqlı hisslərlə əlaqədərdir. Yaxşı, o hissləri idarə etmək olurmu? Ümumiyyətlə, ümumiyyətlə götürsək... Mən çay gətirim, siz danışın, mən çay gətirim qəşək. Ümumiyyətlə götürsək, hər bir insan, yəni, beyin yarım kürəsi var, sol və sağ beyin yarım kürə. Sol beyin yarım kürə biz ağla deyirik. Yəni, bizim məntiqimizdir. Sağ beyin yarım kürə isə bizim daha çox emosiyalarımız, hisslərimizdir. Biz sağ beyin yarım kürəni, emosiya hissləri idarə edə bilmirik. Çünki onlar bizi idarə edir. Amma sağ beyin yarım kürə çıxandan sonra isə, yəni özünü göstərəndən sonra onu haradasa kontrolda saxlama mümkündür. Yəni, bu baxımdan insan öz hisslərini idarə etməkdə hər zaman aciz deməyək də çətinlik çəkir. Onda elə insanlar yoxdur da ki, sırf hisslərini idarə edə bilsin. Ümumiyyətlə yoxdur. Yəni, ümumiyyətlə mümkün də hissləri idarə olmaq, hisslər çıxandan sonra kontrolda saxlamaq olar. Misal üçün, mən çayı götürdüm, içdim və birdən ağzım yandı çaydan. Həmən anda mən öz mimikalarımı, emosiyamı sərt göstərə bilərəm. Amma mən hirsləndim həmən anda, narazı oldum. Amma mən onu yüngül göstərirəm. Yəni o... O kontrolda saxlayıram. Belə başa düşdüm ki, yəni bizə o hisslərimiz əmr eləyir ki, biz bu çayı götürək. Yoxsa normalda biz deyirik... Birinci düşüncə yaranır beynimizdə, daha sonra hissə keçir. Yəni bunlar bir-birindən vəhdət təşkil edir. Yəni bu baxımdan istənilən anda mən götürdüm, içdim və xoşum gəlmədi. Mən belə də göstərə bilərəmsə, ağzım yandı, yox deyə bilərəm ki, yalandan gülə bilərəm. Amma gülüşün altında bu yata bilər. Amma o gülüşün altında bu yatanı idarə eləmək olmur. Artıqda yalan var, hə? Yalan var, bəli. Elə buradan başlayaq, mən deyərdim. Yəni, Səma xanım, hisslər insanın təbii halıdır. Yəni, o təbiətdən gələn, sonradan qazanılan bir şeydir. Yəni, biri var ki, biz insanın necə təbii halı, bu milliyyətə və mədəniyyətə görə də dəyişilir. Yəni, baxca, universitet, nə biləm, iş, hər bir şey insan hisslərinə təsir edir. Yəni, insanların əhatəsində olmaq, bizə nə yer edilir? Uşaq vaxtından hər birimizə yer edilir ki, hisslərimizi idarə etməyə öyrənməliyik. Bu baxımdan da biz çox zaman hisslərimizi düzgün göstərə bilmirik. Yəni, ora qoyuruq ki, ayıbdır, olmaz, doğru anlanılmaz, başa düşünməz. Yəni, biz hər zaman nəticəyə istiqamətləndiyimiz üçün prosedur var da, o nəticəyə getmək üçün prosedur yolu var. Onun zövqünü ala bilmirik. Yəni, bir yerə gedirik, təsəvvür edin, orada baxsaq görərsiniz insanları. O qədər kompleks yaşayırlar ki, görürsən necə görsənirəm hisslərlə. Birdən qıraqdan kimsə görər, nə isə deyər, bu olar. Artıq yemək soyur, bunun dadından belə zövq almaq qalır bir kənara. Düşüncələr keçir oca artıq ortalığa. Amma normalda bu, normal, yaxşıdır mı, belə deyək də, şəxsi bir fikir olaraq, yaxşıdır mı bu soranı düşünmək, hissləri gizlətmək? Bu bilirsiniz nə də yanlışdır. Çünki insan keçmişlə gələcəyin arasında qaldığı üçün bugünkü günü yaşaya bilmir. Bugünkü gündən həzz alan, zövq alan insan, əgər ala bilmirsə onu, bu qərar qəbul eləyə bilmir. Yanlış qərara gedib istiqamətlənə bilər. Bilirsiniz, bizdə maraqlısı nədir? Ümumiyyətlə, bizdə uşaq vaxtlarından beynimizə İnanclar oturulur, düşüncələrimizi formalaşdırırlar, hisslərimizi göstərməməliyik. Elə hisslər var ki, mütləq şəkildə onlar göstərilməlidir, yəni emosiyalar. Məsələn, təəccüb. Biz təəccüblənən insana biraz bir təhər baxırıq, çox sevinən insana bir təhər baxırıq. Məsələn, deyirlər, qız gülməz, düzdürmü, qız qaşqabaqlı olar. Amma bir müddətdən sonra hər hansı bir insan uğur qazanmaq istəyir və o həmən uğurda emosiyaların rolu çox rol oynayır. Və onu göstərə bilmir. Sevinmək istəyir birdən-birə
özün yığışdırır. Baxın, burada davam edəcəyik. Mən çox üzüşdürürəm. Çünki fəqat tamaşaçımız var, onu çox gözlətmək. İrada xanım, hər vaxtınız xeyir olsun. Səma xanım. Necəsiniz? Çox sağ olun. Səma xanım, fürsətdən istifadə edib dünənki bayram münasibəti ilə lider Xəzər televiziyasının bütün qadın əməkdaşlarını təbrik edirəm. Təşəkkür edirik. Biz sizi təbrik edirik. İradə xanım, bəli. Çox qısaca bir sual verəcəm. Cavab tapın və həmən belə deyək də hədiyənizi qazanmış olun. Buyurun. Kerry Color hansı ölkənin istehsalıdır? Saç boyamız. İspan ölkəsində. İspan saç boyası, İspan ölkəsində. Təşəkkür edirəm zənginiz üçün. Çox sağ olun və gəlib hədiyənizi aparacaqsınız inşallah. Bu hisslər deyirik, bəzən o emosiyalara toxundunuz. O hisslər emosiyadır mı? Emosiya nədir? Baxın, emosiya obyektiv yanaşmadır, hisslər subyektivdir. Yəni, emosiya sevinci ola bilər, sevgi isə hissdir. Yəni, subyektivdir. Bəli, yəni, emosiya bir reaksiyadır. Yəni, ətrafımıza və daxilimizə baş verən reaksiyadır. Tutalım ki, siz mənə deyirsiniz ki, bunu mən sizə hədiyə eləyirəm və birdən mən təəccüblənirəm. Təəccübləndim. Bu bir emosiyadır. Bu emosiyadır. Amma hissə mənim üçün maraqlıdır. Görürsən, bunu mənə niyə verdi? Və mən o maraq hissini artıq edirəm. Fərqət də belədir. Demək, birinci ilk biruzə verdiyimiz bu bizim emosiyamızdır. Amma məsələn, mən hesab edirəm ki, mən həmişə emosional insanım. Və bəzən, belə deyək də, səs tonumda daha çox o, daha çoxdur. Bəli, emosiyanın öz səs tonu var, emosiyanın öz zamanı var. Emosiyanın öz davranış tərzi var. Bəzən danışıram, deyirlər ki, sən hündürdən danışsın. Deyirəm, valla mən hündürdən danışmıram. Yəni, bu mənim normal bir halımdır. Sonra filmləşim ki, yəqin ki, emosiyanın var. Sizin həm də. Təbriz məlim, ay da, onu qaçırdınız ya. Təbriz məlim, o sizin xarakteriniz. Onun xarakterimi çox qəşəng bilir. Səma xanım, düşüncələrimiz emosiyalarımıza, emosiyalarımız isə bizim artıq yaşam həyatımıza təsir edir. Mütləq şəkildə əgər bugünkü gündə insan dedik ki, keçmişlə, zamanla, gələcək zaman arasında qalırsa, bugünkü günü yaşaya bilmir. Əgər biz bugünkü günü yaşasaq, bugünlə qərar versək, inandırım sizi gələcəyimizdə də doğru istədiyimiz hədəfə nail ola bilərik. Analarımızın qulağına nərək, analarımız bizə nə deyir həmcə? Deyilə ki, sabahı düşünmək lazımdır bugün addım atanda. Bizə həmişə onu örgədirlər, sabahı düşü. Hətta Talstoyun bir sözü var, həyatı elə yaşa ki, gələcəkdə insanların qarşısında göz önündə sərgiləndikdə, yəni ona arxasında dura biləcək bir insan olasan. Amma siz deyirsiniz ki, bugünü bugün yaşamalıyıq. Önəmli bir şeydir. Unsuz da ki, bugünkü gün insanın düşüncələri qərar verir hansı hissə. Məni kimsə nəyəsə məcbur eləyə bilməz. Hər bir insan nəyəsə qərar verirsə, mütləq şəkildə pozitiv bir düşüncəsi var. Hətta içkini içən insanlar belə pozitiv düşünür, o içkini içir. Kimsə onu məcbur eləmir yəni. Düşüncədə nəyəsə var, onu həll edəcəm deyə onu içir. Və maraqsı bundadır ki, hər birimizin anadan gəlmə olaraq təməl emosiyalarımız var. Onu da deyim sizə. Və o təməl emosiyanın, yəni ondan çıxış edərək də biz həyatımızı yaşayırıq. Misal üçün, sizin təməl emosiyanız daha çox hirs emosiyasıdır. Yəni, onun üçün o səsinizə də özünü göstərir. Yəni, əsəbi hirs vaxtında olmalıdır, dəqiq olmalıdır. Elə insan var, onun təməl emosiyası qaşqabağlıdır. Yəni, kədərdir. Qaçan baxırsan, onun üzü belədir. Yəni, baxırsan ki... Elə özündən razıdır. Siz də özündən razı deyil. Amma normalda, yəni, ətrafdan mənə o cür qəbul edir, özündən çox razı. Siz də dominantlardır. Dominant xanımsınız, o başqa bir şeydir. O başqa. Günlərə xanımdır, mən necəyəm? Günara xanımda... Kaptarı açmıyor, kaptarı açmıyor. Günara xanımda isə sevinc emosiyasıdır. Ona fikir versə, Günara xanım üçün gülür. Yəni ki, bəli, pozitivdir. Dünya ləvvecimə deyil. Bəli, daha çox həzzə meylidir. Daha çox gələcəklə düşünən insandır. Hər şeydən zövq alan insandır, bəli. Amma elə insanlar var ki, zövq ala bilmirlər. Onu da deyim ki, hirs emosiyasıdır həmçinin. Yəni, bizim aşbazımızın emosiyası işləyir. İşləyəndə bir dəmi fikirlər necə işləyir? Qaşqabaqla mı? Kərim, söhbət sizdən gedir. Biz burada qaşqözlə sizdən danışırıq ki, deyirəm, Kərim necə? Daha çox məni kimi də hirs emosiyasıdır. O da dəqiqli sevirik ona görə. Təbriz məlim deyir ki, qız danışmaz. Kərim bəy oradan belirir, düz deyir. Görürsünüz, artıq burada yəni o xarakter bir özə verir. Azərbaycan kişisi, bir sözlər. Azərbaycan kişisi xarakterdir. Mən həqiqətən o fikrinə razıyam. Mənim çox zəhləm gedir. Yəni, bir andaca sevdiyim bir insan olsa, bir andaca onunla zəhləm gedə bilər. O xanımın ki, bəkdən gülməyini eşitsə. Amma mənim gülməyimi xoşlayır.
Mən buna bax hələ. Bilirsiniz, mən sizə bir şey deyim. Yəqin onda sizi çox istəyir. Yox, ola bilər. Onu çox gözəl vurğuladı Ağa Kərim bəy. Yəni biz buradan elə hisslərimizi idarə olunmasa, bəzən bizə hər bir şeydə danlayan insan nəyəsə təsir etdikdə, o insan artıq avtoritarlığını itirir. Onu qarşımızda olan artıq o insan hissləri, emosiyalar bizim üçün yəni dəyərsizləşir. Gənc bir xanım var idi mərkəzimizdə. Bu çox Ağa Kərim dediyi kimi çox yüksəkdən gülür. Bir gün yəni mən bunu müşahidə elədim və mən xanıma hansı xüsusiyyətlər xasdır, bu hansı fəsadlara gətirə bilər deyədikdən sonra dedi Gülnarə xanım, hətta deyir istədiyim nişanlımla deyir kinoya getmişdik deyir. Deyir orada hər kəs gülürdü, mən gülə bilmirdim. Sizin sözünüz artıq məndə o qədər təsir bağışlamışdı ki, yəni mən düşündüm ki, bu deməli önəmli bir şeydir, bundan imtina etməliyəm. Amma indiyə qədər ona, o deməkdir ki, bu istəyir bundan imtina eləyək. Sadəcə indiyə qədər ona deyilən insanlar düşünür ki, səhv tutmaq istədikləri üçün deyirlər. Amma mənə tərsinə olub, Təbriz müəllim. Mən gülə bilməmişəm heç vaxtı. Bəsin xarəkçədə mən gülüş yoxdur ki. Efrə gələndə, mən gülə bilmirəm, efrədə də daim gülmək lazımdır. Mən gülməyə öyrənmişəm. Özüm üçün məşq eləyirdim ki, bu İstirahatınızı artırmışsınız. İçimdəkini necə çıxarım, o sevincimi, o sevgimi, o gülüşümü necə çıxarım? Mən, yəni, Ağa Kərim, əvvələr belə dördüm. Belikdən sonra. Çünki ailə faktoru, cəmiyyət dedik, oxuduğumuz məktəb, müəllimlərin təsiri, işlədiyimiz hər bir şey təsir eləyir bizə. Yəni, bugünkü gündə deyirlər ki, baxın, o qarşıda olan insan ağır bir insandır, nə bilim, sözünü deyən bir insandır, bir pedagogdur və biz baxırıq ki, pedagog bir sözlə, Akəm bəy kimi dediyi kimi, qız gülməz. Artıq səhər bir sün qız gətirib ailədə, həyat yoldaşının qarşısına dadlı bir yeməyə qoyanda belə hissiz, emosiyasız qoyur. Və insan da düşünür ki, bu mənə deməli istəmir da, duyğularını bildirə bilmir. Çünki insan önəmli bir şey var həyatda. İnsan birinci, ilk öncə, bu Quran-ı Kərimdə də yazılıb. Yəni, Məhəmməd Peyğəmbər əleyhissəlləm buyurmuş ki, daxilimizdə olan hissləri vaxtında göstərməyi bilin ki, insanlar sizin nə hiss etdiyinizi görsünlər. Yəni, bugünkü gündə Səma xanıma mənim bir pozitiv bir enerjim var. Və bunu ötürə bilmirəmsə, düşünürəm, kompleks yaşayıram. Uşaqlıqdan mənə deyilib ki, qız hisslərini bildirməz, sözünün yerini bilər, məkanın yerini bilər. Bu, önəmli bir şeydir. Biz hətta sözü belə düzgün demək şəklinin öyrənməliyik. Bu necədir? Ən əsası bir şey deyim sizə, baxın, hər şeydən öndə ciddiliklə sərtliyin arasında fərq çoxdur. Yəni, insanlar var ciddi dayananda, xanım ciddi olanda qaşlarını aşağı indirməməlidir. Və yaxud da bu şəkildə dayanma. Bu ciddilik deyil, bu agresiv davranışdır, sərt baxışdır. Ciddilik neytral baxışdır. Yəni, mən gülmürəm, sadəcə ciddiyəm, neytralam. Biz bəzən o tərəfdən səhv bir qarşı tərəfə smaj göndəririk. Hətta ilkin təəssüratda belə bizdə halo effekti var, proyektimiz var, halo effekti. Orada belə insanlara izah edirik ki, çalışın özünüzü düzgün təqdim edin insanlara. Bəzən siz qaşqabağlı görsənirsiniz, qıraqdan elə fikirləşirlər ki, bu insan agresivdir, amma agresiv deyilsiniz. Özün müdafiə mexanizmdir. Ailədə deyiblər, qızsan gülmə, özün müdafiə mexanizm. Bu baxımdan qaşlar açılmalıdır. Mən bütün xanımlara deyirəm. Qaşlar açıldı. Kənardan baxanların hamısı nə düşündü? Yox, burada bir şey var. Bəzən insanlar köbut sözü deyirsə, yerinə gələ, yerinə gələ. Bir də mən elə onu vurgulamaq istəyirəm. Nədədir burada oca yanlışlıq? Bəzən insanlar sözü birbaşa deyir, köbutluqla sözün düzünü deməyini səhv salırlar. Yəni, mən hər zaman onu deyirəm ki, baxın, sözün düzünü demək başqa şəkildə yanaşma tərzi var da, bunu başqa cür də demək olar, mülayim, hisslərlə, emosiyanla, qayğınla, diqqətlə də demək olar. Bir də var ki, birbaşa sözü deyirlər, adını da qoyurlar ki, mən sözün düzünü deyən insanam. Necə olmalıdır, yaxşı bu? Kovut deyirlər. Məsələn, baxın, əgər bir insan... Məsələn, deyək ki, mən üzr istəyirəm, bax, deyək ki, o yemək dadı alınmayıb. Necə deyəcək? Bu yemək bugün dadlı alınmayıb. Təsəvvür ki, həyat yoldaşımıza deyirsiniz ki, yemək dadlı alınmayıb. Elə təsəvvür eləyək. Biri var ki, birbaşa deyirik ki, yox, həyat yoldaşı deyir xanımına bu yemək dadlı alınmayıb. Ümumiyyətlə, belə deyək ki, bax, məsələn, deyək ki, bugün Ağa Kərimin ağzıladığı yemək dadlı deyil, bunu necə deyəcək reklamlardan sonra deyək. Ki inciməsin, nə şiş yansın, nə kebab yansın. Geçmiş zaman olacağım, duman olacağım, özüm onu bırakıp yalan olacağım, kür olsun. Bəh, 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 Xaçapurimiz hazır. Qəşəyində mahnı gəldi.
Və bu xaçapurinin üstünə, bax, kərə yağını qoyuruq. Bunun indi bir dənə yirmə qaydası var ki. Mən o yirmə qaydasını göstərim. Bax, bunu qəşənin qırağından qopardırsınız. Batırırsınız bunun içərisinə. Qəşən, bax, bunu batırırsınız hər tərəf. İndi yağ təmiz ərinməmişdi orada, geri bağışlayırsınız. Bunu qəşən qarışdırandan sonra qəşən nuş eləyirsiniz. İndi mən bunu nuş eləmirəm, çünki istidir. İsti-isticəyə yemək məsləhət görmürəm. İndi kameralar keçdirin bir tərəfə, zəhmət olmasa Akəm orada nuş eləsin, istidir deməyənə baxmayaraq, orada yesin. Uşaqlar, göstərməyin də, ha-ha, bax belə, gözəllik göstərin zəhmət olmasa, qoy tamaşaçıların gözü gözəllik görsün. Və Kira Colors-dan hədiyələrimizi payladıq, xanımlarımız gəlib götürəcək. Akəm, niyə səsin çıxmadı? Mənə elə gəlir ki, Səmaxam, Akəm bəyin yemək heç o qədər də yana dadlı deyil. Yəni, görürsünüz, öz yeməyini özü yeyir, özü tərifləyir. Mənim hisslərimi yoxlamaq. Yəni, özü tərifləyir. Bizdəki reklamlardan danışdıq. Amma bu normaldır, tərifləmək normaldır əslində. Niyə? Yəni, özünü təsdiq edə bilər mələk gəlir. Özü təsdiq eləmək istəyir, necə düşünürsünüz? Bəlkə ulduzluq xəstəliyidir. Ola da bilər, ola da bilər. Həş ola bilər. Elə baxın, elə hisslər də buradan qaynaqlanır. Biri var ki, biz bir insanda nəyəsə bəyək dedik, gətirib önümüzə yemək qoyursa, dəyərləndirmək nə istəyirsə insan, biz birbaşa başlayırıq artıq orada səhv axtarmağa, o insan bizdən uzaqlaşacaq. Nə olur olsun, biz o insana tərif verməliyik ki, o ikinci dəfə daha da yaxşısını eləsin, daha da möhtəşəmini eləsin. Yəni, dadı biraz başqa kərə yağı, biraz yumurta, neysə ola bilər, amma görünüşü möhtəşəmdir. Sən də diyetikdir, mənə gəlir bu diyetik. Mənə amma bir şey etiraf edeyim ki, həqiqətən özümdən çıxaran bir, mən deyirəm, babundan oyanasını hələ ki, ağlıma gəlmir. Nədir bu? Misal üçün, mənim sahəmdə olmayan bir insanın gəlib deməsi ki, misal üçün, bəli, yox, bunun xəmiri belə yox, bunun başqa cür yoğranda daha yaxşı olur. Yəni, mən indi deyəndə artıq özümdən çıxıram onu ki, yəni... Mən indi bir şey başlasam, niyə belə olur? Baxın, bizim ümumiyyətlə millətimizin çatışmayan bir tərəfi də var. Sözü götürə bilməmək. Biz tez-tez bu qadın inkişaf mərkəzində qrup terapiyalar aparırıq. Orada biz insanları söz götürməyə öyrədirik. Yəni, negativi, tənqidi qəbul eləmək. Biz ümumiyyətlə tənqidi qəbul eləmək, tək yemək adəti yoxdur. Başqa adam belə gəlib nəsə desin belə, o da ki, pis qəbul eləyirik. Yox, mən mətbaxa keçirəm. Yəni, bu baxımdan tənqidi belə negativ bir şeyi qəbul eləmək öyrənmək lazımdır. Bax, bu da bizdə zəif özəlir. Yəni, olduğu yerdə məmnun qalır. Amma biz aşalanmış kimi hiss eləyirik özümüzü, təhqir olmuş kimi hiss eləyirik. Tənqid, çünki eşitmirik ona görə. Həmişə bizi tərifləyirlər. Baxın, məsələn, məni tənqid eləsələr, mən o işin dalınca getməyəcəm. Mənə lazım ki, tərif ki, mən o işi daha yaxşı görürüm. Amma motivasiyalı tənqiddən söhbət gedir. Burada birbaşa dediyimiz kimi, kobud şəkildə mən sizə nəyəsə deyirəm, bu nə yeməkdir önümə gətirib qoymuşsan. Məsələn, bəzən kişilər orada yanlışlığa, alternativi gözləmirlər. Necə deyilməlidir? Bax, bayaq yeməkdən danışırdıq. Yeməkdən danışırdıq. Ta ki, önümüzə bir yemək sunulub. Düzdür, biz deyə bilərik, çox gözəldir, amma indi iştahım buna uyğun deyil. Olarmı mən bunu gün orta yeyim? Olarmı sən bunu mənə sabah pişirəsən? Və yaxud mən kərə yağını sevmirəm, ona görə də yiyə bilməyəcəm. Və yaxud yox, yumurzanı mən belə çiğ vəziyyətdə istəyə bilmirəm. Bizə görə deyil, ha? Amma bax, bizə bir restoran, otel biznesində işləyən əməkdaş kimi, bizə də psixologiya keçirdilər universitetdə və bizə belə bir şey deyirdilər. Əgər çox əsəbləşdinsə, çox özündən çıxdınsa, təbii ki, hər zaman qonaq düzdür. Ona görə də ona haqlıdır. Müştəri həmişə haqlıdır. Bununla əlbət mən razı deyiləm bu fikirlə, düzdür. Heç vaxt bununla razı deyiləm. Xarakter artıq özünü göstərir. Amma burada bizə daha çox məsələt görürdün nə? O ki, əsəbləşdin, özündən çıxdın, ən yaxşısı mahnı oxumaqdır. Yəni, o stresi atmaq üçün. Ümumiyyətlə, belə hirsin idarə olunması bir sistem var. Biz onu izah edirik insanlara. Stresin idarə olunması və stresin də bir hissəsi hirsdir. Hirsin idarə olunması, insan hirslənirsə, əlinə götürüb nəyəsə götürüb püküb, ata belə rahatlana bilir. Yəni, onunla da istifadə edə bilərsiniz. Amma bir dənə bir şey var, siz deyirsə, mənə onu deyəndə mənə xoş deyil. Biz əslində düzgün demək tərzini bilmirik. İnanırım sizə, düzgün demək tərzi olsa, insanlar tənqidi qəbul eləyər, düşünər və inkişaf eləyər. Çünki iki zona var, komfort və diskomfort. İnsan, biz o qədər komfort zonada böyüyürük ki, diskomforta düşəndə o da qaçır yeni komforta. Amma komfort insanı inkişaf elətdirmir. Demək ki, onu təməldən səhv qoyuruq da, bu təməli düzəltmək lazımdır. İnşallah günlərə xanım, irəliyən günlərə
günlərdə yenə gəlsin də. Məndən o səhvlən 5 günə hər gün gəlsin də. Bax, mən bir şey dediyim ki, mən həqiqətən tənqid olunaraq yüksək birliyə gəlib çıxmışam. Və bu tənqidi sırf bir insandan qəbul eləmişəm hər zaman. Yəni, kiminsə dediyi, hətta desə ki, məndə bir misal, bir şey də var ki, bunu bilirəm ki, o düz deyir, amma ona protiv olaraq mən onun başqa bir formasını deyirəm. Ki, əksini deyirəm ki, yəni olmaz bunu. Bizim sevdiyimiz, qəbul elədiyimiz insandan olarsa, biz bilirik artıq o bizə diqqətlə, qayğınla, bizim inkişafımız üçün bunu deyir. Amma insanda var ki, narazı insandır. Dəyişmək istəmir özü, amma başqalarını özünə tabir. Qıcıq yaratmaq. Yaxşı, bax, indi dəyişmək istəyən əminəm ki, 99% insan var efir qarşısında əyləşib, fikirləşir ki, mən necə dəyişim? Bir də mən necə dəyişim? Bax, məsələn, emosiyalarımı necə gizlədim? Emosiyalarımızı necə gizlədim? İlk öncə insan emosiyalarının fərqinə varmalıdır. Bu mənim indiki durumumdur, yoxsa bu mənim birdəki bu var. Mənə nələr verir, mənə nələr alır. Əgər insan onu analiz elə ki, mən bununla nə əldə etmiş oluram və nə itirmiş oluram qarşısına qoyduqda, onu mütləq şəkildə doğru istiqamətə atıracaq. Bunun üçün də insanın seçimi çox olmalıdır. Bir seçim seçimsizlikdir. İki seçim artıq insan düşünür. Amma seçimlərin sayı nə qədər artarsa, onda insan doğru qərar qəbul eləmiş olur. Yəni, alternativləri çox olmalıdır insanın. Yəni, bir də emosiyalarını dərk eləməlidir. Misal üçün, adi götürə hirs emosiyası. Biz həmişə deyirik, hörmətli bəylər, bizdə ümumiyyətlə Azərbaycan bəyləri daha çox agresiv hirs emosiyası olduğuna görə, biz həmişə deyirik, hirs emosiyası ürəyi sıradan çıxardır. Əgər fikir versəz, indi infarktın sayı cavanlaşmağa doğru gedir. Bu nə ilə bağlıdır? Birbaşa hirslə bağlıdır. İnsan nə qədər hirslənirsə evdə, nə qədər qırağa əsəbləşirsə, bir o qədər sinir sistemi sıradan çıxır və ürəyi avtomatik olaraq zədə alır. Belə gedə-gedə sıradan çıxır ürəyi. Yəni, bu baxımdan geri hirsi düşünməlidir ki, necə olur mən əsəbləşirəm, onu dərk eləməlidir. Daha doğrusu, dostlarımızın danışığından sonra davam edəcəyik ki, necə bunları özümüzü idarə eləyə bilək, hislərimizi biraz ağınla idarə eləyə bilək. İrəlilən dəqiqələrdə məsləhətlərdə deyəcəksiniz. O zaman, mən onu deyim ki, mənim əsəblərimi hər zaman sakitləşdirən və hər zaman da mənə fərqli formalar verməklə həvəsimi daha da artıran, yüksək əhval ruhiyə verən Fayda Tikiş kampaniyasına təşəkkür edirəm. Təşəkkür edirəm ki, həqiqətən də psixoloji cəhətdən məni daha da həvəsləndirir. Bax, bu formalarla, fərqli geyimlərlə, fərqli dizaynlarla təşəkkür edirəm Cəlil müəllim sizə və təşəkkür edirəm Gülə xanıma ki, bax, belə fərqli dizaynlarda mənim üçün formalar tikirlər hər zaman. Sizin xarakterinizlə bağlı bir azdan sual verəcəm. Atacam, bütün kartları açacam sizə. Və Gülnara xanım, mənim kartım açıldı. Niyə sizin kartınız qalsın ki? Ağa kərim. Amma bax, eyni xarakterli iki qoçun başı bir qazanda qaynayıb, uzun müddətdir, maşallah. Qazan böyük, dövmək gələk. Rahat yerləşir. Möcüzə yağlarına dərminə tanımızı bildiririk ki, o qazanda yəqin möcüzə yağlarından var, ona görə rahat-rahat qaynayır. Möcüzə yağları baş sponsorumuzdur bizim və biz dönə-dönə hər zaman söylüyürük ki, kərə ləzzətini, kərə qoxusunu duyaraq eyni anda duru yağdan istifadə etmə şansını yaradan bizə ilk və yeganə şirkət ad Möcüzə yağlardır. Təşəkkür edirik Möcüzə yağlarına. A və Y vitamini ilə zəngin olan bu yağlardan istifadə zamanı mədədə köp və qıcqırma halları baş vermir. Təşəkkürlər Möcüzə yağlarına. Çörəyin üzərində xamanın dadını yəqin ki, çoxlarımız sevirik, əminəm ki, çoxlarımız sevirik. Hələ bir onun üzərində bir azacaq belə mürəbbə əlavə edirsən. Yanına da bir stəkan çay qoyursan, nə gözəl olur, bundan gözəl səhər yeməyi ola bilər, yox. Amma bu, əgər xamalar Azər süddəndirsə, yox, olmayacaq bundan yaxşı səhər yeməyi. Çünki Azər süd məhsullarının, Azər südün xamaları həm dadlıdır, təamlıdır, həm də kas çatışmazlığını aradan qaldırıq, çünki ağartı məhsullarıdır. Qeyd edim ki, təkcə yeməklərdə səhər yeməyində yox, elə şirniyyatlarda da sevilən daddır. 200 qramlıq və 350 qramlıq qablaşdırmada var bunlardan, çox rahatlıqla əldə edin səhər yeməyində. Gün ortada elə şüallar var ki, gün orta və yaxud da axşam mütləq nəsə yeməmiş, belə deyilir, yatağa girmirlər. O zaman nə edəcəksiniz? Azər südə güvənərək, Azər südün xamalarının çörəyin üzərinə çəkib, rahatlıqla övladlarınıza da yedizdirə bilərsiniz. Saxlama müddəti cəmi cümlətənə 14 gündür və bu da onun tərkibinin təmiz olmasından irəli gəlir. Yəni, belə deyilir, əlavə qatqılarının olmadığından cəmi cümlətənə 14 gün saxlaya bilərsiniz. Təşəkkür edirik Azər süd məhsullarına.
Kera Colors'a dair təşəkkürümü bildirəm, buradan təşəkkür eləyəcəm, bax. Rənglərini çünki göstərmək istəyirəm Kera Colors'ın. Keratin tərkibli ispan saç boyasıdır. Çox uzun müddət saçda parlaqlığı saxlayır. Düz, hamar, parlaq saçlara sahib olmaq istəyən xanımların ən doğru seçimi Kera Colors'dır. Satış nöqtələri məhdud sayda olduğundan 055-66-66-18, 070-672-66-00 nömrələrinə zəng edərək evinizə ən yaxın ünvanı haqqında məlumat əldə edə bilərsiniz. Qeyd edim ki, keratin tərkibli olduğundan saçlarınızda qırılma halları baş vermir. Parlaqlıq özünü saxlayır və daha havalı saçlar olur. Bax, bu saç boyalarından istifadə edəndə, ümumiyyətlə belə də sifariş edəndə mütləq saç şampunlarını və baxım setinin hamısını əldə edin. Keyfiyyəti görəcəksiniz, fərqi görəcəksiniz. Təşəkkürlər Happy Home mağazalar şəbəkəsinə. Happy Home mağazalar şəbəkəsi hər zaman olduğu kimi bu gündə elə sabahda, digər günlərdə də öz gözəlliyi ilə, zərafəti ilə hər birinizin qayğısına qalacaq. Təmiz farfırdan hazırlanması onun sağlamlığınızın qayğısına qalır. Demək ki, solmayan rəng tonları uzun ömürlü istəyə soyuğa davamlılığı ilə hər zaman süfrələrinizin bəzəyi olur. Çox uzun müddət istifadə edə bilərsiniz. Məsələn, il yarım da artıq biz istifadə edirik. Hələ də heç bir yerində qırılması yoxdur, çatlaması yoxdur. Sədəriyyə Ticarət Mərkəzi, Şinət Qorxusu, 16-17-18, Gəncə Şəhəri, Şəhəri, Prospekti 70, yəni dost 102, Göranda isə Göran Ticarət Mərkəzində bu məhsulları əldə edin. Siz də razılardan qalın. Həm zövqünüzə, həm də cibinizə uyğundur. Təşəkkürlər Happy Home mağazalar şəbəkəsinə. Və heç bir istənaslı olmayaraq, hansı xanım əsəbə olursa olsun, ona yalnız bircə gül buketi yetər ki... Üzünə təbəssüm yaratsın. Bəli, üzünə təbəssüm yaratsın. Bu da təbii ki... Edolaysa təşəkkür edirik, fərqli güllər üçün, gül buketləri üçün. Deməli, Səma, bax, bir yaxdan gedir, dedim bir nəfər. Və o bir nəfər bilirsən də kimdir? Dayday. Bəli, yəni yalnız mən Tahir Əmirəslanovun tənqidlərini hər zaman qəbul etmişəm və o tənqidləri götürdüyücən onu tamamilə qəbul etmişəm. Yəni, bir atanın oğlu etdiyi tənqid kimi onu qəbul etmişəm və onun üzərində də işləmişəm ki, nəyə görə bu tənqid oldu? Bilirsiniz, burada bir şey var. Biz hər zaman bildiririk insanlara. Əgər bir insana hər hansı bir tənqidi edirsənsə, nəticəsini düşün. Yəni, nəticəsini pozitivə çevirmək üçün de. Yəni, onun şəxsiyyətini silmə, onun şəxsiyyətini zədə gətirmə, onu həvəsdən öldürmə, motivasiyasını aşağı salma. Yəni, çalış ümumiyyətlə insan inkişaf eləsin. Bu baxımdan, əgər sizə deyirlərsə, yemək dadsızdırsa, onu elə adam deməlidir ki, siz demişsiniz. Həqiqətən adam düşünsün ki, mən daha da yaxşı eləyə bilim. Buna güvəndiyi bir insan olur. Bəli, bir də var ki, insan durduğu yerdə tənqid edir ki, bu nə yeməkdir, bu nədir, filan. O artıq qəbul olunmur. Bu baxımdan da mütləq şəkildə insanları tənqid edirsə, nəticəm düşünün. Bir kəlmə, hə, yox deyin. Bölüşə bilir, yoxsa yox? Sevdiyi insanları və yaxud da sevdiyi nələrsə... Görüşə bilmir. Mən sizə deyərdim, yax, elə də yanaşma olmaz. Yəni, bəy təkdir burada. Yox, səmimi, çünki məsələn, Ana Kərim öz dostlarının heç kimdən bölüşməyi sevmir. Bilsiniz, ümumiyyətlə bu insanların çərçivəsi var da, Səma xanım. Mən də sevmirəm, Gülnarə deyir, sən elə yaman sevirsən. Kimdən sən əlavə şəkil paylaşanda Gülnarə deyirəm, xeyr ola. O şeylərimiz var. Biz günlərə düz deyirdik, daha çox əsəbdən, hirsdən danışdıq, amma sevgini heç danışmadıq ki, sevgini necə bir özə verə bilərik. Normalda özəlliklə bizə kiçik yaşlarından deyirlər ki, xanımlar... Olmaz, olmaz, qadağalar qoyulur. Baxın, biz başlıqda da vurguladıq ki, bəylə xanım görüşə gedir, hər bir şeyə nəzər yetirirlər, bircə öz hisslərinin fərqinə varmırlar. Ətrafdan necə görünərik, evlənsək necə ola bilər, onun anası məni bəyənərmi, görəsən mənim haqqımda nə düşünür, görəsən sabah mənə görüşə dəvət edə biləcəyim, o qədər bu düşüncələr köklənirlər ki, artıq orada olan məkanların bir-birlərinin gözlərinə baxa bilmirlər. Çünki göz axı insanın ən hisslərini önə verən bir faktor gözdür axı. Yəni, gözü qaçırtmaq olur. Gözlər qəlbin qaynasıdır. Bəli, və burada belə bir şey var. Ümumiyyətlə, biz hər zaman deyirik, insanları sevin ki, sevgi göndərin ki, onlar da sizi sevgi versin. İstənilən bir insanın üzünə baxanda biz o dəqiqə bilə bilirik. Bu insanda sevgi azlığı var, yoxsa yoxdur. Bu, misal, siz üzünüzə baxırıq, üzünüzdə bir təbəssüm var. O da görsən ki, siz sevilirsiniz. Mən dedim, mənə deyəcək ki, sevgi yoxdur içinizdə. Biz o sevgiyə girmirik. Bəli, bəli, yox. Pozitiv, yox. Sevgi var, sevgi var. Görsən üzünüzdə. Nə oldu? Sevgini bir özə verməyə göstərin. Yuxarıda hamı bunu tələb edir.
necəsiniz? Niyə? Sevgini biruzə verə bilmir yuxardakılarda. Bəli, baxın, sevgini ümumiyyətlə biruzə vermək üçün birinci növbədə insan mütləq şəkildə komplekslərini aradan qaldırmalıdır. Düşüncə, hansı düşüncəni aradan qaldırmalıdır? Birinci səbəbə baxmalıdır insan. Tutalım, əgər mən bu insana sevgimi ötürürəmsə, səbəb nədir? Nələr əldə edirəm? Bax, səbəb nədir? Bunu düşünməlidir. Baxın, onda da orada da, belə deyək, öz xeyrini güdürsən. Yox, onda da hamı öz xeyrini güdür, hər şeydə xeyrini. Yaxşı mənada, yaxşı mənada. Biz sevginə vaxtdan artıq insan bürüzə vermir. Ən çox xanımlar uşaq vaxtından. Bunu biz treninglərimizdə keçirik xanımlarla bağlı. Nədə olur problem? Bizə ailədə, biz əgər deyirik ki, qonağın qarşısına tutaq ki, bir dayı gəlir. Bəydir, tutaq ki, dostların gətir, deyək kimdir, qarşısa çay gətir. Biz artıq baxırıq ki, o çay mən istədiyim kimi gəldi və yaxud gətirmir. Biz baxmırıq ki, o niyə çay gətirmək istəmir. Qarşıda olan insanın hissləri bizim üçün önəmsiz olur artıq. Belə-belə olduq da insan düşünür ki, deməli, həyatda his önəmsiz bir şeydir. Və başlayır artıq övladını elə böyütməyə, artıq ətrafı o təsir eləməyə, cəmiyyətə o təsiri bağışlamağa ki, hisslər önəmli bir şey deyil. Artıq burada nə olur? His arxa plana keçir, məntiq ön plana keçir. Həyatın, əgər bir insan həyatın içərisinə daxil ola bilmirsə, o zaman həyatını özü uzaqlaşdırır, kənarlaşdırır. Həqiqətən də bugün bir çoxları ailə quranda daha çox sevgini düşünmürlər, prinsipləri düşünürlər. Mənim ağatlı məsələn deyir, xanımlar deyir ki, ağatlı oğlanın bu şeyləri olmalıdır. Mütləq şəkildə sevgi olmalıdır. Əgər bir insan bir-birinə qarşı o biyoximik maddə var da, bir-birini bədənləri, üzləri, ürəkləri bir-birini istəmirsə, olan ailə qurandan sonra ola bilər ki, xoşbəxt olsunlar, sonradan yaransın. Amma ola da bilər ki, yaranmasın. Sadəcə olaraq bir ailə, belə deyək ki, ömrü sürsünlər, belə bir şey. Bəli, elə də ola bilər. Övladlarımızı bədbəxt eləməyək. Eləməyək. Onlara hissləri öyrədək. Çünki biz, baxın, hər kəs deyir ki, ağıllı ol. Amma mən indiyə qədər görməmişəm ki, bir insan çıxsın, ağılın tərifini versin. Çünki ağıl individual bir şeydir. İntellektlərə görə dəyişir, mühitə görə dəyişir, cəmiyyətə görə dəyişən bir faktordur. Amma hər kəsə deyirlər, ağıllı ol. Amma bizə deyən yoxdur ki, ağıl nədir? Ağıl dedikdə nəyə başa düşürük? Günara xam çox gözəl dedir. Yuxarıdan heç olmasa neçə məsləhət verək ki, övladlarımızı necə öyrədək ki, bu hissləri? Hissləri. Amma normalda mən çox üzr istəyirəm. Biz qızlarla öz aramızda özəlliklə anlar, bir pərdə də yaradırlar. Hisslərini demə mənə. Bəli, hisslərini demə. Necə eləyək ki, bəs o hisslərini desin, özü düzgün şəkildə desin? Nə olur olsun, hisslərin birinci mahiyyətini bilməliyik. Yəni, insanlar heç bir sözü birdən-birə nəyəsə demir. Bağışlayın. O sözü, əgər bugünkü gün mən deyirəmsə, mənə soyuqdur, ana mənə soyuqdur deyirəmsə, deməli, mən deyə bilmirəm ki, ana məni qucaqla. Mən sadəcə deyirəm, mənə soyuqdur. Biz baxırıq, soyuqdur, get üstüvə bir şey ört. Sənə demişdim, isti geyin, sənə demişdim, bu olsun. Deməli, artıq sənin onu danlayacağını bildiyi üçün bu məntiqlə davranır. Çünki sən ona hissləri ötürmürsən heç bir zaman. Sevdiyimiz insana belə deyə bilmirik ki, mənim ürəyim sənlə bir gəzməyə getmək istəyir. Deyə bilmirik, kompleks yaşayırıq. Yəni, anadan görmürük, ətrafdan tutaq. Baxın, övladlarımıza mütləq şəkildə səmimi olmağı öyrətməliyik. Ən birinci faktor, biz nələri görürük? Daha çox qayğıya, diqqətə ehtiyacı olan indi hal-hazırda gənclər daha çoxdur. O, əslində, bu sosial problemlə bağlı deyil. O, sadəcə şəxsiyyətlə arası münasibətlə bağlıdır. Çünki hamı hiss axtarır, hissi tapa bilmirlər. Hiss elə bir qüvvədir ki, insan ömrünün axırına qədər onu axtarır. Hətta bu dünyanı dəyişdikdə belə, yəni, neynirik biz onu axtarırıq, Allahdan axtarırıq. Yəni, Allah-da Allah hər bir insanın qəlbinə o hissləri, duyğuları verib. Hansı insanlar həyatda xoşbəxt olmurlar, o hisslərinin fərqinə varmayanda. Daim onu axtarırlar, öz yararını tapa bilmirlər, öz dostlarını tapa bilmirlər, artıq özlərini təcrid olunmuş hiss edirlər. Bu da gətirir intihara çıxardır, bu da gətirir uğursuzluğa çıxardır. Yəni, insan həyatında, Əl-Kərim bəy vurguladı ki, bir insan olmalı ki, avtoritar, o bilsin ki, ona güvənsin. Nə olur olsun, güvənəcəyi bir insan olmalıdır. Vay o günə ki, o güvən itə. Vay o günə ki, o güvən itə, o güvən itdiyində, mən onu çox şahid olmuşam ki, yəni gördüklərimdə, o güvən itəndə həqiqətən həyata, yaşayışa həvəs itir. Həvəs. Yəni, artıq heç kəsə inam qalmır. Baxın, ailələrdən danışdınız da, uşaqlarımızın sizi sevgini ötürə bilər. Birinci növbədə həmişə biz tövsiyə edirik ki, uşaqlara heyvanları sevmək öyrədin. Uşaqlara bitkini sevmək öyrədin. Uşaqları təbiəti sevmək öyrədir. Bir şeydə asılı qalmasınlar. Bəli, çünki, baxın, insan heyvana, bir digər canlıya öz sevgisini ötürə bilirsə, hisslərini, o bir müddətdə sonra insana da ötürə bilir. Və yaxud da bir təbiətə baxıb zövq almağı,
öyrənirsə, gələcəkdə hər şeydən zövq ala bilər. Çünki bugün uşaqlıq proqramı necə qurulursa... Onu necə öyrədəcəyik? Yəni, uşaq kuklası yoxdursa, kuklasını geyindirə bilmirsə, sığal çəkə bilmirsə, ona bir ev düzəldə bilmirsə, onunla mükəmməl ana ola bilməz. Mən qısa konkret yəni bunu deyirəm ki, amma biz normalda nə edirik? Özəlliklə oğlan uşaqlarına oyuncaqları vermirik ki, sən ancaq maşınla oynaya bilərsən, silahla oynaya bilərsən. Sən maşınla, sən silah olmalıdır, səndə avtomatdır, amma elə olmamalıdır. Amma ona görə də bəylər xanımlara artıq bağlana bilmirlər. Çünki biz uşaqlara avtomata bağlılığı, ata bağlılığı, nə bilim, indi arabaya bağlılığı, nə isə o bağlılığa öyrətdiyimiz üçün qadına bağlılığı qorxuruq. Biz qadın olsaq da, qadın qadını Kişilər bugünləri övladlarına daha çox sərt olurlar və belə deyir, sevgini ötürə bilmirlər. Ana heç olmasa bir qucaqlamaqla ötürürsə, ata qucaqlamaqla da ötürə bilmir. Neyin ilə ki, mövzumuzu davam etdirəcəyik irəliyən günlərdə, günləri. Mənim sallam çox qaldı. Mən bir şeyi vurgulamaq istəyərdim. Qadın İnkişafı Mərkəzi olaraq, Səma xanım, bizim aprel ayın ikisində xanımlara çox möhtəşəm bir layihəmiz var, tam ödənişsizdir. Həm orada güləcəyik, əylənəcəyik, həm mariflənəcəyik, həm öyrənəcəyik. O layihənin məqsədi Azərbaycanda olan xanımları, yəni dəyişmək istədikləri hədəfə çatdırmaqdır. İnşallah aprelin ikisində kimi görüşəcəyik və ümumiyyətlə belə deyək, aprelin ikisində mütləq sizinlə, biz şəxsən özümüz də gələcəyik. Sabah isə bizim çox maraqlı buraxılışımız olacaq, odur ki, izləməyi unutmayın, sabah saatlarınız 12-25-i göstərəndə Biz sizə Hoş olsun deyəcəyik. Görüşmək ümidilə.